Prialtovinin çəkiliş qrupu Ağnamdan xəbər verir. Ağnamın Mərzili kəndi yaxınlığında Türkiyə-Rusiya birgə monitoring mərkəzinin bir neçə dəqiqə sonra açılış mərasimi olacaq. Açılış mərasimində Azərbaycan Respublikasının Müdafiə Naziri Zakir Əsanov, Türkiyə Cumhuriyyətinin Milli Müdafiə Nazirinin muavini Yunus Əmre Karaosmanoğlu və Rusiya Müdafiə Nazirinin muavini Aleksandr Fomin iştirak edəcəklər. Qeyd etməliyik ki, birgə monitoring mərkəzinin ümumi sahəsi təqribən 4 hektara yaxındır. Ərazidə 65 ədəd modul tipli inzibati, yaşayış və xidməti otaqlar mövcuddur. Eyni zamanda hər iki tərəfin birgə istifadəsi üçün birgə monitoring mərkəzi otağı, 100 nəfərlik yeməkxana, çamaşırxana və digər müvafiq otaqlar mövcuddur. Qeyd etməliyim ki, monitoring mərkəzinin əsas məqsədi ərazidə və Dağlıq Qarabağ və ətraf rayonlarda təhlükəsliyə nəzarət, atəşkəsə nəzarət və buradan sistemləşdirilmiş mərkəzdən bütün proseslərə nəzarət eləyərək qərargaha ötürməkdir. Hər iki tərəfdən 60 nəfər hərbçinin iştirakı olacaq və Birgə Monitoring Mərkəzinin mühafizəsini Azərbaycan Respublikası Silahlı Qüvvələrinin şəxsi heyəti təşkil edəcək. Növbəti buraxılışlarımızda Monitoring Mərkəzi ilə bağlı daha ətraflı məlumatları diqqətinizə çatdıracaq. Siz isə hələlik realı izləməkdə qalın.